Qaraoyunlu dərəsi Gölkən kəndinin fədakar futbol takımına yazmış olduğum şeir. Bizə şərəf verir qələbəsi ilə Gölkəndin fədakar futbol takımı. Rəqibləri udur fəlsəfəsi ilə Gölkəndin fədakar futbol takımı. Takımın Telmantəş gol kralı var. Əfqanı, sahibi, mahir qolçular. Qapıda kamrandır, hücumdan anar. Gölkəndin fədakar futbol takımı. Hücuma keçənlər tez dönür geri. Meydanda Tofiqin başqadır yeri. Əsədin, Turalın hücum cəhdləri. Gölkəndin fədakar futbol takımı. Oyuna güc qatır Rəvanla Musa. Keçilməz sədd olub Rəşad və İsa. Qonşu kəndləri də batırıb yasa. Gölkəndin fədakar futbol takımı. Ağasiv elmindən dəqiq pas alır. Telman sədaları göyən ucalır. Rəqimin canına vəlvələ salır. Gölkəndin fədakar futbol takımı. Polad bəy takıma çox kömək durur. Zərbəli məşqçidir, planlar qurur. Valla tarix yazıb rekordlar qırır. Gölkəndin fədakar futbol takımı. Gölkəndin fədakar futbol takımı. Şahmırad Qaraqoyunlu.